İşğaldan azad olunan ərazilərdə ilk dəfə olaraq intensiv meyvə bağlarının salınması trendi yaradılacaq. Bunu Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdosev Fikrətzadə Real TV-yə müsahibəsində bildirdi. Onun sözlərinə əsasən, bu ərazilərdə taxıl əkini sahələrinin müasir aqrotexniki qaydalara uyğun olması və yüksək məhsuldarlılıq tələblərinə cavab verməsi üçün işlər həyata keçirilir. Azad olunmuş ərazilərdə də nəzərdə tutulur ki, pivotsvarma sistemləri qurulmaqla taxıl əkininin sahələri qaydədə keçirilsin. Ümumiyyətlə isə buranın perspektiv dövrü bizim insanlarımız orada məşğullaşdıqca, ona uyğun olduqca kənd təsərrüfatının da orada bərpasına keçiriləcək. Dövlət bundan ötürü bütün texnika təminatı planlaşdırması nöqteyi-nəzərilib. Toxum gübrə təminatı aparılıb. Biz gözləirik insan ora getdikcən orada ənənəvi taxılçılıqla yanaşı intensiv meyvə bağlarının, üzüm bağlarının salınması təmin olunacaq. İlk dəfə o regionun üçün yeni intensiv meyvə bağlarının salınması trendi yaranacaq. Həmçinin ənənəvi olaraq heyvandarlığın daha müasir ə, intensiv ferma kompleksləri təşkil olunmaqla yaradılması təmin ediləcək. Və şübhəsiz ki, o regionun daha bir spesifik tərəfi ordadır ki, bilirsiniz ki, orada artıq sənaye məhəllələri yaranıb, sənaye zonaları yaranıb, aqropaqlar yaranıb. Bu da ona imkan verəcək ki, kənd təsərrifatı məhsuluna yanaşır, kənd təsərrifatı məhsulunun lojistikası və emal sənayisi də parallel olaraq orada inkişaf edəsin. Firdovsi Fikretzadənin sözlərinə əsasən, torpaqlarımızın işğaldan azad edilməsi ilə 50 min hektar ərazidə əkin təcrübəsinin formalaşdırılması imkanı yarandı.